çoxlarının gözlədiyi, çoxlarının xoşladığı, arzuladığı bəlkə də şəhərdəyik. Bu da sizə Krakow. Невольно камера? You can use camera only in the tower and catacombs, not in church. Bax, bura çox təhlükəlidir. Başınızı qorumalısınız. Hitlerin qərargahı olub. Krakow'da yaşayış xərcləri normal bir tələbə üçün. Nə qədər yaxşısa bundan da. Oba! Deməli, Əjdahalı şəhəridir bura. Bu da qədim döyüşçü. Polşanın nə az nə çox 500 il paytaxtı olmuş və hazırda Polşanın ikinci ən böyük şəhəri olan Krakovdayıq. Bələdçimiz Muxtar bəydi. 3 ildir buradasan, işləyirsən, oxuyursan? Hər ikisi. Biz hazırda Krakovun vağzalındayıq, Glovnu deyilən yerdə. Və biz adətən bu yerdən başlayırıq, çünki gələndə də bura qatarla gəlirik və buradan şəhərin mərkəzinə gedib sizə ən maraqlı yerləri göstərəcəyik. Krakovun özəlliyini nümayiş elətdirəcəyik. Krakovun digər Polşa şəhərlərindən, ümumiyyətlə Avropa şəhərlərindən əsas bir neçə fərqi? Ən böyük fərqi onu deyə bilərəm ki, burada xarici vətəndaşlar daha çoxdur, demək olar ki. Və burada multikultural şəhərdir. Yəni ki, artıq burada bəzi başqa şəhərlərə nisbətən burada artıq xarici vətəndaşlara hörmət eləməyi bacarırlar. Oba. Sən başqa şəhərlərdə olubsan? Olmuşam. Və o münasibət dediyin məsələlər orada həqiqətən də fərqlənir, deyilmi? Yer gəlmişkən, dostlar, görürsünüz ki, maska yoxdur üstümüzdə. Çünki, məsələ, bugündən Polşada maska taxmaq məcburiyyəti yoxdur. Hə, Muxtar, hazırda haradayıq? Hazırda bu da Galeriya Krakovskadır. Bura... Bura Galeriya Krakovska? Bura Galeriya Krakovskadır. Amma bura isə dəmir yol vağzalıdır. Aha, bura dəmir... Amma tam olaraq deyərdim, istifadə olunmur, çünki heç vaxt girməmişəm. Deməli, qədim 19-cu əsrin ortalarında tikilib, səhv eləmirəmsə. Ən qədim vağzal bu tərəfdir, burada moldur. Bura Galeriya Krakovskadır, moldur. Yəni, buranı deyərdim, ən çox istifadəyə yarar, yəni... Ən popülər yerdir. Ən popülər yerdir, ən çox istifadə olunan moldur. Yəni, gəldiniz Krakova, alış-verinizi də burada da elə bilərsiniz. Şəhərin ətrafı belə parkdan ibarətdir. Şəhərin mərkəzində doğru, artıq orada şəhərin mərkəzidir. Dostlar, az öncə qeyd etdiyim kimi artıq Polşada maska taxmaq məcburi deyil və artıq həyətdə oturub, məsələn, kafedə əyləşib istirahət eləmək olar. İnsanlar artıq çöldə rahat otura bilərlər, maskasız falan. İnsanların ümumiyyətlə əhval ruhiyyəsindən hiss olunur artıq ki, bunlar çoxdandır bu anları gözləyirdilər. Bax, küçənin ortasında rəsmi əl işləri nümayiş elətdirilir. Yəqin ki, satılır, yəni sadəcə nümayiş elətdirilmir. Bura Stary Qorod gedir də, yəni köhnə şəhər. Rinik deyirlər bura. Bura deməli, qədim qala divarıdır. Əslə, qala divarının qalan hissəsidir. Yəni, bu qədəri qalıb. Bunda heç nə bu dəqiqə. Vav, qəşək də. Bu şəkildə icazə yoxdur tam olaraq, para. Vav, süperdir. Həqiqətən də qədimli hissə olunur. Uşaqlar, dostlar, içəri şəhəri xatırlattı Bakıda. Deməli, qaladan çıxırsam və qala divarları falan. Topqapı sarayı tərəfi oxşadır. Aha, Topqapı sarayı. Mən Topqapı sarayında olmuşam, amma təxminən 12 il bundan qabaq. Vav. Baxın, dostlar, turlar təşkil edirlər sol tərəfdə. İngilis dilində bələdçi izah edir hər şeyi. Yəni, tur falan problem deyil. Müraciət edə bilərsiniz. Qala divarının qalıqlarıdır. Bu isə xırda bir qəsirdir. Qəsir? Bəli. Hətta xəndəkləri də var. Eynən, yəni qorunmaq üçündür, yəni hücumlardan filan.
Hə Muxtar, şəhərin ən mərkəzindəyik. Daha dəqiq desək, haradayıq? Rinek. Rinek deyilən yerdir. Polşanın bütün şəhərlərində demək olar ki, Rinek var. Və tanışdır. Bura belə deyək, Bakının... o da fərqlidir. Bakının Targovusu deyək, yəni mərkəzi bir küçədir. Deməli, bir çox şəhərlərdə Ratuşa var, az öncə qeyd etdiyimiz kimi, amma Krakovda fərqlənir həqiqətən də. Adətən Ratuşa dedikdə kilsə olur Ratuşalarda, amma bu kilsə deyil. Bu bazar olur. Bu bazar. İnternetdə oxuduğuma görə, buradakı bazar ən qədim bazarlardan hesab olunur. Belədir. Burada faytonlar da yanır normalda, yəni çox vaxt faytonlar olurdu, amma nəsə yəqin pandemiyayla əlaqədar yığışdırıblar. Dünyanın müxtəlif yerlərindən bura gəlirlər. Müxtəlif millətlər dincəlirlər. Əl əsus da bugün dediyim kimi maskasız gündür. Hər kəs xoşbəxtdir, gəzirik, dolaşırıq və çoxlarının gözlədiyi, çoxlarının xoşladığı, arzuladığı bəlkə də şəhərdəyik, Krakovdayıq. Bax, belə görsənir Krakov, dostlar. Babil qalası haqqında demək istəyirdim. Babil qalası deməli belə bir inanc var. Güya onun altında bir əjdaha var. Belə. Bu dəqiqə fikir versəz, burada olan süvenirlərin çoxunda da əjdaha figurunda olur ona görə. Deməli Krakovda biz tez-tez rast gələcəyik. Bu əjdaha figuru mu deyim falan. Necə ki, biz Vratislavda cırtdanların figurlarına rast gəlmişdik xeyli sayda. Yəni, eyni. Wow, deməli, əjdahalar şəhəridir bura. Vəziyyət bir qədər dəyişir, indi Muxtar izah eləyəcək. Mən... 2 saatlik sizdən ayrılmaq məcburiyyətindəyəm. Ona görə Ümit bəy sizə mən olmadığım müddətcə bələdçilik eləyəcək. Ümit bəy də burada artıq məndən çox, hətta 4 ildir burada yaşayır. Əsas odur ki, sən təhsilinlə məşğul olacaqsan, bu da vacib bir şeydir. Bundan sonra yolumuza ümidlə davam eləyəcəyik. Ümit, indi qısa şəkildə səni tanıyaq, daha sonra sənlə yolumuz davam edəcək. Deməli, mənim adım Ümid Bəyazadədir. 2017-ci ildən etibarən Polşadayam. Bakalavr təhsil almışam Polşada, maliyyə mühəndisliyi ixtisası üzrə. Və hal-hazırda magistram, biznes təhsil alıram. Eyni zamanda 2 ilə yaxındır ki, Capgemini şirkətində maliyyə və mühasibatçılıq üzrə çalışıram. Və Katowice Azərbaycan Society-nin yəni, qurucularından biriyəm. Orada bizim müəyyən tədbirlərimiz, işlərimiz olub. Yəni, bu qədər. Aha, qısaca olaraq. Krakovla bağlı məlumatım var. Müəyyən qədər, bəli, Krakovla olmuşam. Bura qədim bazardır, mən eşitdiyimə görə Avropanın ən qədim bazarlarından biridir. Bəli. Və yəni, içəri girək görək nə var olsun. Uşağı da maraqlıdır. Gəl, Murad. Baxın. Müxtəlif zinət əşyaları, belə boş uçdum, Polşaya aid bir süvenirlər hazırlayarlar, satırlar bunu. Belə, axıra qədər bu tipdə satış yerləridir. Əgər Krakova gəlirsə, nəsə yadigar bir şey istəyirsə, əminəm ki, buradan tapa bilərsiniz. Palyaq milli geyimləri, elə mi? Bəli, bəli. Daha çox bu tip bazarlar yəni, Şərqi Avropaya xasdır, ümumiyyətlə. Çünki Mərkəzi Avropada, Polşadan başqa digər ölkələrdə bu tip bazarlar yəni, çox da dəb deyil. Bu tip deyəndə, yəni, bu tip, yəni milli... Milli, bəli, milli anlamda. Ümumiyyətlə, palyaqlar öz millətini, vətənini sevən millətdir. Yəni, bunu demək olar hər bir şəhərdə hiss eləmək olur. Bəli, dəyərlərinə çox böyük önəm verirlər. Mən o
maraqlıdır. Ümid, sənə görə Krakovun digər şəhərlərdən əsas fərqi. Nəinki Polşa, hətta ümumiyyətlə Avropa. Deyə bilərəm ki, yəni Krakov Avropanın mədəniyyət paytaxtlarının bir sayılır. Hətta bir məlumat oxumuşdum ki, 2000-ci ildə Avropanın mədəniyyət paytaxtı oldu. Bəli, bəli. Polşanın yəni ikinci paytaxtı sayılır. Keçmiş paytaxtı olub 1596-cı ildə. Varşava artıq mərkəzi çevrilib. Ondan sonra yanında sonra bir daha da mən bildiyim qədərə Krakov mərkəz şəhər sayılır, amma daha sonra artıq zaman keçdikcə Varşava paytaxtı olaraq yəni statusunu qoruyub. Krakovda eyni sadə yəhudilər yaşayır. Yəni yəhudi belə deyək də qırğınından öncə. Ona görə mən sizə Krakov ətrafında xeyli konslagerlər olub, yahudilər öldürülüb, 2-ci dünya müharibəsində. Hətta sinagoglar da dağıtılıb burada, burada tarixi sinagoglar olub, onlar da dağıtılıb. Və Krakova xas bir dənə... Krakova xas bir dənə festival var, onun adı Laikonik gedir. Laikonik burada Kobe yəni yeri də var, görərsiniz yəqin ki, Poşa Filosofiyyəsində var. Laikonik festivalında mənası odur ki, 13-cü əsrdə bura yürüş edən Tatarların belə deyim də içinə bir palyak kralı girib və Tatarların başçısını qətləyib və ondan sonra başlayıblar hər il eyni vaxtda festival eləməyə. Laikonik festival. Laikonik deməkdir. Laikonik də Tatar bir əsgərin palyakçı adı Laikonik. Belə bir tarix fark var. Yəni, Türk tarixinə uyğun. Deməli, Tatar, daha dəqiq desək, Türk bir hökumdarını öldürüblər və onun festivalını keçirirlər. Mən o festivalda işləyirsən əslində. Hal-hazırda harada bura? Bura hal-hazırda, yəni, Vavokasda gedən yoldur. Old Town, belə deyək də, üçüncü deyək də. Qırağıdır. Bəli, qırağıdır. Yəni, qarşımızda da Vavokasda gedəcəyik hal-hazırda. Abidələr şəhəridir. Bəli, bəli, bəli. Krakov. Qədimliyini qoruyub, saxlayıb. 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 Niyə dağıdırsın bulaq, niyə dağıdırsın? Krakovda təhsil. Əminəm ki, bir çoxları, bizi izləyən insanların arasında bir çoxları Krakovda təhsildən maraqlanır, burada oxumaq istəyirlər. Burada hansı universitetlər var? Təhsil səviyyəsi necədir? Sənin bu qıqlı var ədə əminəm ki, informasiyanın var. Bəli. Deməli, Krakov şəhərinin məşhur universitetlərindən biri və hətta Mərkəzi Avropa məşhur universitetlərində Jagellon Universiteti var. Jagellon Universiteti qədim universitet. 14-cü əsrdə Çin Kajmir tərəfindən əsası qoyulub. Yəni, əvvəllər adı Slavik Universiteti olub. Belə bir, yəni, Azərbaycanda yeni şəkildə universitet var, Bakı Slavik. Yəni, bu tipdə bir adı olub. Krakov Slavik Universiteti olub. Yəni, qədimdə təbii ki, elmi belə deyək də, təhsildən əlavə din dərsləri də keçirilir. Elmi təhsildə, yəni, təbii ki, bugünkü fənlər və s. tipdə olmuyor. Yəni, daha fərqli şəkildə olub. Amma çox qədim universitetdir, dediyim kimi. Ümumiyyətlə, yəni Jagellon Universiteti mən bildiyim qədərilə Polşa üzrə top 3 universitet sayılır və ümumiyyətlə Mərkəzi Avropa və Qərbi Avropada seçilən universitetlərdəndir. Yəni bu, yəni universitet cəhətdən belə deyim, Krakov, yəni belə deyək, dəyərləri olan bir şəhərdir. Başqa hansı universitetlər var burada? Bildiyim bir universitet, bizim universitetin Krakov bölməsi var, Rezim Universiteti. Yəni, 95-ci ildə əsası qoyulan bir universitetdir, yəni özəl bir universitetdir. Və Rezim'in təhsil nisbətdə asandır təbii ki, Jagellonun. Çünki Jagellon daha, yəni dövlət universiteti olduğu üçün daha çətin olduğunu deyə bilərəm. Yaxşı, onu belə deyək də, VSB və Jagellon Universiteti. Jagellon dövlətdir, VSB... 50% özəl, 50% dövlət. Jagellondan başqa hansı universitetlər var? Krakov Teknik Universiteti var, Krakov Ekonomik Universiteti var, Krakov Agriculture deyilən, yəni kənd təsərrüfatı universiteti var burada. Bəs daxil olmaq üçün bu universitetlərə, hətta mən deyərdim, VSB-nin də burada filialı var. Nələr tələb olunur? Hansına rahatdır daxil olmaq, hansına?
çətindir. Belə deyim, VZB Universitetinə daxil olmaq nisbətdə digərlərindən, yəni digərlərinə nisbətdə asandır. Çünki digər universitetlər sizdən yəni ingilis dilində alacaqsınızsa, dil sertifikatı istəyir B2 səviyyəsində, yəni amma VZB bunu istəmir. Yəni onlar intervyu vasitəsilə qəbul həyata keçirirlər, müsahibə vasitəsilə. İntervyu nədir deyim? İngilis dilində olur, amma ki yəni, sertifikat vermirsiniz də, yəni sadəcə intervyu olur. Yəni sertifikata ehtiyac yoxdur. B2-dən aşağı bəs edir VZB-yə? Xeyr. B2 minimum. Minimum B2 səviyyəsində danışır. Okay. Bəs ödənişlər? Ödənişlər yəni 1500 evrodan, 1400 evrodan başlayır. Hətta VZB-də. VZB-də 1400 evrodur hal-hazırda, yəni bu il üçün. Krakovda 2000 evro aralığındadır, hətta daha bahalı ixtisaslar var. Polyaksa təhsil isə digər universitetlərdə, məsələn, Krakov Ekonomik və Texnologiya Universitetlərində, Elçidə Kənd Hesabı Universitetində polyaksa təhsillər çox ucuzdur. İngiliscədə təhsil orada da yenə 1000-3000 evro arası dəyişir və belə deyim, Polşada ingilis dilli təhsil çox qədim tarixi yoxdur. Yəni bu belə deyim, ingilis dil təhsil son 50-60 ildə verilir. Bəlkə də daha yəni tez bir yəni daha gec başlayıb ingilis dilində təhsil verməyə, amma polyak dilində kifayət qədər ixtisaslar var. Hətta bəzi ixtisaslar var ki, bu Azərbaycanda universitetlərdə mən görməmişəm şəxsən, yəni məyə gəlir yox. Amma lazımdır. Lazımdır. İlliyi 1400-dən başlayır, bu universitetlərin iyi. Və bura yataqxana daxildirmi? Xeyr, sadəcə universitetin hətta VSB-də də. Daxildir. Yaşayış xərclərini haqqında deyə bilərəm ki, yəni Krakovda yaşayış xərcləri normal bir tələbə üçün 400 euro, 500 euro arası yəni normal yaşayış ola bilər, amma ki, yəni qaldığımız evin bahalılığına nəzərən daha baha ola bilər. Amma qida, yəni belə deyim, çox da bahalı deyil. Boşdur, yəni normalda Krakovda da həmçinin, çünki yəni marketlər eynidir, yəni eyni. Bu məsələ Poznanda toxunmuşdu. Bütün mağazalarda qiymətlər eynidir. Aydındır. Ümid, hazırda biz haradayıq? Hazırda biz Kassel'de bir Krakow'un en meşhur üst yerinden biri sayılır. Buradayız. Burada da Kassel'de hal-hazırcı yani gördüğümüz abiden bundan evvel de oldu. Hal-hazırcı gördüğümüz 14. əsrdə dikildi. Hemsini. Yani 14. əsr aslında Porsche'nin yaptığı dövlerinden biri sayılır. Porsche krallarının sözü olup 30. əsrdə parlamentli bir ülke. Hey! Битва Бленки снова, клонячище Краков, клоня и Варшава. Боже, в тобе весло, банда утопила, не пошла за немца, долго выскочила. Боже, в тобе весло, банда утопила, не пошла за немца, долго выскочила. Мама мия, жене Петрика Карамба, Моберс. Deməli, bu gözəl qalaya daxil olur. Və mən istəyirəndim sən biraz informasiya verəsən. Hər kəsin bu gözəllik barədə informasiyası olsun. Deməli, yəni, teoriyalara görə Babel Castle Babel sözündən gəlir. Babel də Yunan dilində. Yəni, Yunan dilində belə deyə abidə deməkdir. Belə. Bu abidə bir neçə dəfə yandırılıb, dağıdılıb. Və gör, yəni hal-hazırki abidə 14-cü əsrdən qalma sayılır. Bundan əvvəl də burada abidə olub dediyim kimi, amma dağıdılıb deyə günümüzə gəlir. Belə, dediyim kimi, yəni Polşa dövlət mərkəzi olub, parlament kimi fəaliyyət göstərib. Daha sonra Varşavaya paytaxt köçürüləndən sonra
bura öz statusunu itirib, necə ki Krakov öz statusunu itirib paytaxt olaraq. Yəni belə, qısaca olaraq və dünya, yəni ingilis dilində World Heritage yerdir bu. Dünya mədəniyyət abidələri sırasındadır. Yəni bu günümüzdə gəlçindən ən qədim abidələr sırasındadır. Deməli, dağımlar yandırlar, bu şəhəri zəhərlətdir və paytaxt statusunun çıxdır, yerini başa olur. Bu bir növ arası məni hansı şəhəri xatırlatdı ki? Şamaxanı. 19-cu əsrə qədər paytaxt şəhər sayılır. Yəni əsas şəhərlərdən sayılır. Daha sonra bir neçə də zəlzələ falan şəhəri dağıtdı. Və nəticə itibarilə status keçdi nisbətən Bakıya. Katedralda məsəl üçün müsəlmanlar xristianlarda bişop deyilir, yəni bu ingilizdə bişop əsas belə deyək, kilsə ayinlərin yerinə yetirən insanın oturduğu yer. Və burada Polşa krallarının deməli, Polaklar üçün müqəddəs yerlərdən biri sayılır. Bizim möhtəşəm müzeyidirlər bəli. Bu da sizə Krakov. Deməli dostlar, bu muzeyə daxil olmaq üçün adam başı 14 zlot ödədik, deyilmi? Yəni böyüklər üçün 14 zlot. Böyüklər üçün 14 zlot. Balacalar üçün necə hesab? 8. 8 zlot da kiçiklər üçün. Biz haradayıq? Biz hal-hazırda Babel Castle-ın katedral hissəsindəyik. Mərkəzi kilisə adlanır bura. Yəni bunun arxitekturası, belə deyim, tikiliş forması gotik və roman üsulunda, romanesk deyilir, yəni bu üsulda tikilib. Daha sonra təbii ki, Polşanız mədəni dəyərlərini də əlavə edib, düzəldiblər. Çox möhtəşəm görsənir. Gəldi, gəldi. Sorry. Невольная камера? You can use camera only in the tower and catacombs, not in church. Not in church. Sorry. Deməli, yəni burada təbii ki, kilsənin əsas atributlarından müqəddəs İsa, yəni Jesus Christos deyir. Onun şəkil, yəni bu papan şəkili və s. Yəni burada gördüyünüz kimi irəlidə olan yerlərdə insanlar gəlib kahinlə deyək danışırlar. Bu burada Sigismund kral, Polşa kralının kim? Sigismund Polşa kralının yazılarıdır. Latın əhbası ilə, latın dilində daha doğrusu görürsünüz. Divar yazıları. Hündürlüyə fikir verir, yəni qədim zamanda bunun tikilişi mənəcə çox böyük əziyyətə bağa baş gəlib. Francesco Mario Lanzi'nin də işi var, çünki o bir müddət Polşada yaşayıb, qədim zamanda yəni. Yəni onun da belə deyim, əl işlərindən biridir bu. Məşhur arxitekturlardan biridir. Jesus'un şəkildir.
məşhur Polşa krallarındandır. Sobieski. Sobieski. Bəli. Osmanlı İmperiyasına qarşı. Osmanlıya qarşı Viyana döyüşündə mən bildiyim qədərlə və hətta nəinki Viyana, ümumiyyətlə Avropaya çıxmışsa İslamın yaymağının qarşısını kəsən krallardan biri olub. Ha, bildiyim qədərlə bəli, Polşaya bəli, Osmanlı yeganə bəlkə də ölkələrdən də ki, Osmanlının qarşısını ala bilib. Yer gəlmişəm, biz də Osmanlıla döyüşmüşük. O da Osmanlı, yəni gecə belə deyim, kamp qurub qalan əsgərlər gəliblər axşamdan nizə ilə, yəni belə deyim də gecə ilə gəlib vurub. Bu da böyük bir zəng. Mənə dostlar. Pavel qalasının deyəsən hündür yerinə çıxırıq hal-hazırda indi. Görürük ki, hara kimi gedib çıxacaq. Bax, bura çox təhlükəlidir. Başınızı qorumalısınız. Trzeba schodzić może, no? Schodzimy? Można schodzić? Tak, można sobie tam schodzić, tam dole ciekawy na mnie, dobrze? Wypór ze mnie. İnsanlar buraya elini vurur, yardım edin. Susun, tamamı var. Gəlin bir zəng. Belə bir palyaq filmi yazıq var. Həm şey, izahlı şəkildə. Mən başa düşmürəm, təəssüf ki. Yaxşı, əgər yaxşıqsa qoymən də əlbəcə. Bura divar yazıları var, görürsünüz. Ayələr, bəyan olsun, sevgilər deyək. Gəlir öz atlarımıza həqiq edirlər və yaxud nəsə bir arzu tutub belə deyim, gəlirlər bura müqəddəs yer olduğu üçün. Ümid, insanlar bura əllərini vururlar. Nə ilə bağlıdır bu? Kilisədə, yəni əsas zəngdir bu. Yəni gündə bir nəsə vurulan zəngdir. Yəni müqəddəs sayılır da, yəni zəngin üçün belə deyim də vuran özü də, yəni kahin olduğu üçün müqəddəs bir ayin sayılır belə deyim. Bir dəqiqə. Sən dedin, bu zəng çalınır. Bəli. Çalınmır. Yox, insanlar buradadır. Bəli. Və birazdan zəng çalınsa nətər olacaq bunların alın? Yox, bu çalınmır. Hal-hazırda bu çalınmır. Ona görə hə. Bu sadəcə... Aha. Həm də oradan diqqət eləsək, bağlıdır. Çalınır da bu məhz. Burada isə bütün Krakow. Polşanın ən böyük ikinci şəhəri ayağımızın altındadır. Baxın, aşağıda bax, biz o tərəfdən gəldik, belə içəri girdik. Belə bir maraqlı bir görüntüdür. Krakovun çox mərtəbəli binaları da azdır. Uşaqlar, bu yüksəkliyə qalxmaq, düşmək həqiqətən də çox çətindir, çox dardır. Əslində genişləndirə bilərdilər, sadəcə olaraq onlar olduğu kimi saxlamaq istəyiblər qalanı. Qalanı görə görürsünüz. Hər bir şey köhnədir. Hətta məsəl üçün taxtanın qədim olduğu da hiss olunur. Köhnə olduğu hiss olunur. Çox təhlükəlidir. Biz az yaşlı uşaqla gəlmişik. Yıxıla bilər. Uşağı nəzarət eləmək lazımdır. Krakovun simvollarından biri hesab olunan əjdaha ağzından da alov çıxır. Hər 5-10 dəqiqədən bir səhv eləmirəmsə, bir neçə saniyəli alov çıxır. Yəni o anı gərək gözləyəsən. Bax, belə turistləri özlərinə cəlb eləmək üçün maraqlı bir şey düşünüblər. Oba!
Dostlar, deməli Krakovda Hollywood tipli belə bir şey var. Deməli gələn məşhurlar deməklərinə görə burada əl izlərini qoyurlar. Bakın görürsünüzmü? Tim Roth, Roland Joffe. Heç birini tanımıram, yəqin siz. Bunların əlləridir. Andrei Vayda. Belə bir yanaşma və gözəl bir mənzərə. Visla çayı. Wow, baxın dostlar, növbəti anı tutdum. Əjdaha yenə ağzından alov çıxartdı. Dostlar, bax bu 2021-ci ilin may ayıdır. Və görürsünüz, insanların ağzında maska yox və çox sıx şəkildə gəzirlər. Bu nə deməkdir? Polşada artıq karantin demək olar 90% deyək. Ləğv olmur. Və budur, mən davam edeyim. Məşhurların adlarını çəkməyə burada, məsəl üçün, ulduz qoyublar və məşhurların adlarını. Celine Dion. Bilmirəm, deyəsən, gəliblər onlar bura, yoxsa necə? Bu adını. Bildiklərim, bu Michael Jackson yazıb burada. Michael Jackson. Deyəsən, ya Krakovda olub, ya da ki, sadəcə maraqlı olması üçün çəkdi. Elvis Presley. Daha yalancı olaram. O Elvis Presley burada olub, olmayıb. Bir neçə şəhərdə oldum. Əvvəlki videolarında izləyibsinizsə bilirsiniz. Və bu Krakov o biri şəhərlərindən də gözəldir. Sanki mən hər dəfə daha da yaxşı şəhərə gedirəm. Bilmirəm, bəxtim elə gətirir yoxsa nəcə. Yəni mənə elə daha xoş gəlir. Belə. Və budur Krakov mənim üçün indi daha yaxşı şəhərdir. Bu da Krakovun o mərkəzindəki Vavel qalasının ətrafıdır. Bu da qədim döyüşçü. Ən qədim kilsələrdən biri. Ən qədim kilsələrdən biri bu tərəfdə. Krak mədinə, Krakovdasan. Necə də xoşuna gəldi mi Krakov? Bəli, çox xoşuna gəldi. Nəyə xoşuna gəldi? Buranın təbiəti, çiftlikləri, mənə əsasən təbiəti çox xoşlayanam, yaşlısı mənim üçün həyat deməkdir. Təbiət, qədim abidələr və müasirlik hamısı bir-birinə qarışıb, həqiqətən də ortaya çox maraqlı bir şey çıxıb. Yəni mənə neçə tanış var ki, deyirdilər ki, Krakov ən gözəl şəhərdir Polşanın, hətta Avropada. Hava da qəşəng idi bu gün. Krakov həqiqətən də deyildiyi kimi gözəldir. Gəlib onu burada görmək, əlini vurmaq başqa məsələdir. Çox gözəl insanlarla tanış oldu. Azərbaycanlılar həqiqətən də burada böyük işlər görürlər. Krakov şəhəri Alman ordusuna müqavimətsiz təslim olmuşdu. Burada yəni ciddi bir döyüş yetməyib. Vavildə bu Hitlerin qərargahı olub. Yəni orada sırf Vavilin qalanın içində özünə bir qərargah yaratmışdı. Gün ərzində Ümid və Muxtar bizlə oldu və şəhəri tanıtdılar. Muxtar, mən istəyərdim, sən biraz özün haqqında məlumat verərdin qısa şəkildə. Nə işləyirsən burada, harada oxuyursan? Hal-hazırda universitetin, yəni axırıncı, sonuncu kursundayım. Yəni, hansı universiteti? WSB, yəni Business Akademiya. Magistr təhsili alıram. Eyni zamanda çalışıram burada, yəni Capgemini şirkətində Alman dili üzrə Buchhaltung, yəni mühasibat işini görürəm. Alman dilini bilirsən, bəli. İngilis dili?
bu kadar. Əsasən, Alman, İngiliz, yəni zaten Türk dili burada bir xarici bir dil kimi sayılır. Aslında bizim için öyle değil. Ama Türk dili de... Burada bonusdur Türk dili. Burada bəli, Türk dili bonusdur. Hatta dil bonusu belə verirler Türk diline. Yəni əlavə bir 500 manat mütləq, yəni bizim pulundan çevirəndə 500 manat civarı bir şey. Bunu bonus kimi şirkətlər verir. Və salam dostlar, biz Krakovu tam da olmasa əsas yerlərini çəkib sizə göstərdik. Sağ olsun Muxtar və Ümid gün ərzində bizimlə oldu. Hər cür köməklərini göstərdirdilər ki, Krakov haqqında məlumatı az olan və yaxud da ümumiyyətlə məlumatı olmayanlar bilsinlər, görsünlər necə bir yerdir. Sən də deyəsən peşman deyilsən də Krakovda yaşadığına deyil. Əlbəttə ki, xeyr. Yəni artıq bu şəhərə demək olar öyrəşmişəm artıq. Doğmalaşıb. Həqiqətən də yəni doğma bir şəhər kimi gəlir. Yəni başqa ölkəyə gedəndə buradan, qayıdanda bura elə bilirəm evimə qayıtmışam. Amma buna baxmayaraq kadr arxasında söhbətə sən mənə demişdin ki, Krakov sənə görə biraz balaca şəhər. Balacadır, bəli. Yəni Bakı qədər yəni gözəl şəhər. Bakı adamı üçün hə. Yəni eynən. Bakı hara, yəni Krakov hara. Polşanın heç bir şəhəri deyərdim ki, Bakı qədər gözəl deyil. O ayrı bir mövzudur. Bəli. Gözəl ətrafda. Bir də onu demək istərdim ki, buradan məsələn bəzi polyaklar tanıyıram ki, hansı ki onlar Bakıda olublar. Onlar xüsusilə getdilər orada polyak arxitekturası var. Yəni o 20-ci əsrin əvvəllərində Bakıda bu polyak arxitekturası artıq bir modern halına gəlmişdi. Orada yəni bizim bəzi binalarımız, məsələn, rəyasət heyətinin binası filan sırf polyak arxitekturasına aiddir. Hətta burada bunların məktubun üzərinə vurduğu marka da belə, məsələn, qalaqrama deyirik biz ona da. Yəni onun üstündə Bakının şəkli də var. Həmin o binaların şəkli var. Bunu bir polyak məhkəmədə işləyən polyak dostum göndərmişdi mənə. Arxitekturalarını təbii ki markalarında da bəli, bəli, əks etdirirlər. Yəni bizim əlişimizdir demək. Bunlar da məsələn Bakını çox sevirlər. Yəni bu Bakıya gedən artıq görür ki Bakı hansı səviyyədə moderndir və buranın şəhərləri necədir yəni. Düzdür, hər nəsinin öz yeri var. Yəni bura məsələn Krakov tarixi şəhərdir. Yəni demək olar hər yer tarixdir. Tarix sevən insan yəni Krakovda həqiqətən də darıxmaz. Hər kəs ömründə bir dəfə də olsa bu şəhərə gəlməlidir, bu şəhəri görməlidir. Təşəkkür edirəm. Minnətdaram. Sağ olun.